Bahar gelip köçəmənə yar, istəyirəm görəm səni. Ətir saçır yaz həməndə yar, istəyirəm görəm səni. Ətir saçır yaz həməndə yar. Değerli sənətkarımız Mələk xanım Əyyubovanın ifasında istəyirəm görəm səni. Yer çərşənbəsində çox istədik və gördük sizi. Xoş gəlib səfa gətirdiniz. Xoş gördük. Xoş gördük. Xədicə Sənən qızı ilə bərabər bugün sizin qarşınızdayıq. Bugün gözəl bir gündür. Çərşənbə axşamıdır. Yer çərşənbəsidir. Dəyərli sənətkarımız bizimlə bərabərdirsə, biz o qədər xoşbəxtdir. Çünki Mələk xanımın ifaları bu günümüzü gözəlləşdirəcək. Deyirlər ki, səhərin hansı əhval-ruhiyyədə açsan, gün ərzində həmin əhval-ruhiyyədə qalacaqsan və buna da Azərbaycan televiziyası olaraq gün başladı layihəsi olaraq çalışırıq. Sənətkarımız, əzizimiz, dəyərlimiz, hər dəfə görürük ki, daha da gözəlləşirsiniz. Maşallah, göz dəyməsin. Eyni zamanda dediklərini mən də əlavə edəcəm ki, əgər gününüzü gözəlliyi seyr etməklə başlayırsınızsa, gün ərzində yalnız və yalnız gözəllikləri görəcəksiniz. Xoş gördük. Əziz, dəyərli tamaşaçılarımızın sabahı xeyir olsun. Və təbii ki, mən də bugün həm sizləri, həm tamaşaçıları, biz də onları görürük də buradan. Onlar da bizi görürlər istədim və bugün onların qarşısındayam. Yer çərşənbəniz mübarək olsun. Artıq gələndə mən hiss elədim yer çərşənbəni. Saçım oynadı havada, dedim, bax, yer çərşənbəsi, bəli. Əsrlər boyu, nə bilim, illər boyu bu inanclar
varmış. Yani təsdiq olunub ki, niyə o çərşənbəsində hava istiydi? Bax, bugün yer çərşənbəsi özünü sübut elədi. Hə, bir de torpaq çərşənbəsində torpaq zad yağmasın başımıza. Ama belə yaxşı olacaq. Torpaq oyanacaq. Deməli, ağa biz verdi... danışdıq, yaxşı danışacaq. Ağa verdi müəllim bizimlə bərabər olacaq bir neçə dəqiqədən sonra. Folklor şunasdır. Məhz yer çərşənbəsi ilə ən maraqlı məqamların hər birini bizə söyləyəcək və elə havadan da biz görürük ki, sözün əsl mənasında yer çərşənbəsini yaşayırıq. Ama əziz tamaşaçılarımız, birdən verilişimiz bitəndən sonra havaya çıxmaq istəsəniz, bilin ki, hava bir balaca küləklidir, bir balaca soyuqdur. Ona görə də qalın giyinin və yel çərşənbəsini onsuz da evdən bayra çıxan kimi hiss eləməyə başlayacaqsınız. Tamamilə doğrudur. Bu arada nə edək? Əsas məsələ ki, bayramdır. Bayramdır, əlbəttə ki. Buyurun, əyləşin. Biz sizi dəvət etmişik, gəlmişsiniz. İndi sizə gözəl bir pür rəngi çay süzəcəyik. Və bugündən etibarən artıq çayın dadını da biz sizə söyləmiş olacaq. Odur ki, diqqətiniz bizdə olsun. Xədicə Sənan qızı, dəyərli həmkarımla bərabər sizin qarşınızdayıq. Əziz tamaşaçılarımız, sizi o qədər sevirik ki və çalışırıq ki, milli mənəvi dəyərlərimiz olan Novruz bayramının hər bir atributunu bugün studiyamızdan sizə təqdim edək. Tamamilə doğrudur və yer çərşənbəsini qeyd edirik. İlaxır çərşənbəsinin 3-cü çərşənbəsidir. Əminəm ki, bugün hər birimizin evində müəyyən tədarüklər artıq görüləcək axşama doğru. Amma düşünsəz ki, görəsən axşama hansı plovu dəmliyim ki, həm uşaqların, həm ailə özlərinin ürəyicə olsun, həm də ki, mənə çox əziyyət düşməsin. Bax, bununla bağlı çox dəyərli bir qonağımız var. Hər dəfə proqramımıza gəldikdə doğrudan o bayram abu havasını özəlliklə hiss etdirir. Çünki hazırladığı bir-birindən ləzzətli təamları datdıqdan sonra başa düşürsən ki, həqiqətən də Azərbaycan mətbəxi nə qədər gözəldir, nə qədər əzizdir və dəyərlidir. Beləliklə... Və beləliklə bir də əlavə edib çağıracağım onu. İnsanın özünün ötürdüyü enerji də böyük bir əhəmiyyət kəsb edir. Çünki bu insanın enerjisi həm bizi ötürülür, həm də hazırladığı o ləziz təamlara hər çərşənbə bizimlə bərabər olan, bizi tək qoymayan çox dəyərli və Azərbaycan mətbəxini dünyada tanıdan Əli Heydər Məmmədov gəlir. Əli Heydər, xoş gördük sizi. Sağ olun, təşəkkür edirəm. Yer çərşənbəniz mübarək olsun. Sağ olun, sizinlə bağlı. Xeyirli uğurlu olsun, sağlıq dolu olsun və ən əsası bərəkətli olsun. Necə siz, nə var, nə yox? Təşəkkür edirəm, mən də sizləri, üstümüzü, cəmaatı, hər kəsi bu çərşənbə bayramı münasibətləri təbrik edirəm. Qeyd elədiyimiz kimi keçən çərşənbələrdə də, yəni bizim çox gözəl adət-ənənələrimiz var və biz bir xalq, bir millət olaraq çalışırıq, hər birimiz bunu boynumuza düşdüyü qədər qoruyub, saxlayaq və ötürək. Bugünkü gündə, yəni hər çərşənbədə qeyd elədiyimiz kimi bizim Azərbaycanın, yəni adi bir plov növümüz, 220-dən çox plov növümüz, çeşidimiz olduğumuz üçün biz bunu təəssüflər ki, efirə çatdırmırıq, amma müəyyən bir plovları göstəririk. Bugünkü gündə də biz, belə deyək, hər zaman Azərbaycan mətbəxi deyəndə digər biz yarışlarda da olanda belə, yəni yağlı plovla, digər bir şeylə yox, amma bizim mətbəxin də öz incəlikləri var. Yəni, bugünkü gündə biz boranlı, qozlu plov hazırlayacaqıq. Yəni, ola bilər ki, çox ailələrdə bu hazırlanmayıb, yəni qədim bir plovlarımızdandır. Burada nə ətdən, nə balıqdan, nə toyuqdan istifadə eləməyəcəyik. Sadəcə, bəli, boranı olacaq, zirinc olacaq, xurma olacaq, qoz olacaq, düyü, bəli, və soğan. Və boranı. Görün, nə qəşəngdir, balaca, xudmani və ən əsası isə, bax, bu sehirli əllər vasitəsilə çox rəzətli bir... Dünyanın bir çox ölkələrində məhz mətbəx yarışları keçirilir ki, Azərbaycan nümayəndə heyəti də orada iştirak edir. Amma çox sevinirəm ki, bax, bizim studiyamızda olan dəyərli Əli Heydər həm də müsuf heyəti olaraq, hakim olaraq həmin o tədbirlərdə iştirak edirlər. Bu, bizim üçün bir qürurdur. Sənin kimi özü sayəsində böyük uğur əldə etmiş bir insanı çox görməyimizə sevinirik. Amma hal-hazırda keçir alacaq. Bizim dəyərli sənətkarımıza yeri gəlmiş ki, mən isə sənin sözünə əlavə olaraq, Elnur, çox sevinirəm ki, Azərbaycan xanımı, bunu hər dəfə söyləyirəm Mələk xanım, dünyaya örnək olacaq bir xanımdır. Çünki, baxın, sənəti göz qabağında, işi göz qabağında bütün bunlarla bərabər evdə də öz evinin xanımıdır, düzdür mü? Düşdü, düşdü, həmişə bildiyimə görə, bildiyimə qədər hər bir zaman özünüz etmişsiniz. Bugün axşama tədarük var, nə düşünmüşdünüz, hansı plovu dəmləyəcəksiniz? Mütləq, yəni hər bir xanım evinin təbii ki xanımı olmalıdır və evladları, ailəsi hər zaman onun öz xanımının anasını bəli, onun əlindən çıxan o yeməkləri
yiyəndə onun bir ayrı enerjisi olur da. Və heç bir zamanda unudulmur o Mələk xanım. Bəli. Düzdürmü? Kimin arıyır canı, çay gəlsin, çay gəlsin. Bol çay için mərcanı, çay gəlsin. Çay da ki, bizim millətin, Azərbaycan xalqının ən süfrəsinin bəzəyidir də çay. Və bu özəl bir çaydır. Hə. Bu Əhməd çaydı ya, bunun dadına baxın, artıq bugündən etibarən artıq içəcəyimiz çayın adını da, artıq bütün sirləri açılır sizə. Rəngi də çox gözəldir. İlk olaraq da elə bax, bu çay sizin qiyiminizə uyğun bir fincanda təqdim olur. Mən səməniyəm də bugün. Nə gözəl, varsınız, yaxşısınız, ifalarınız sevilir, sənətkarımızsınız və gənc nəslin yetişməyində misilsiz xidmətiniz var. Mən İncəsənət Gimnaziyasında oxuyanda siz orada müəllimə olaraq çalışırdınız və sizin yanınıza gələn bir çox tələbələrlə bərabər mən də icazə alıb gəlirdim, dərslərinizdə iştirak edirdim. Bugün sözün əsli mənasında dəyərli insanlar, dəyərli ifaçılarımız, peşəkar ifaçılarımızın sırasında Mələk xanımın tələbələri çoxdur. Bu barədə rahat danışarıq. Amma bugün çərşənbədir. Tamamı doğrudur. Yel çərşənbəsi və veriliş boyu biz yel çərşənbəsindən danışacağıq. Bəzən hətta unudulmuş hansı məqamlar varsa onları mütləq anacaq. Amma Azərbaycan televiziyasının ən uğurlu layihələrindən biri əslində biz layihəsidir və məhz bugünlə bağlı, yer çərşənbəsi ilə bağlı növbəti bir görüntümüz olacaq, çarxımız olacaq. Onu izləyək, daha sonra isə söhbətimizi davam etdirəcək. Əslində biz. Kızlar, ay kızlar! Kızlar! Ne çok yattınız? Bugün yer çərşənbəsidir. İşimiz çoxdur. Gəli hər yeri yuyub təmizləyək. Amma əvvəlcə saçlarınızı açın, yelə verin. Və hər yeri sizi bütün ağırlıqda təmizləsin. Yel baba, yel baba. Gəl baba, gəl baba. Yel əsər toz qoparar, ağacdan qoz qoparar. Yellə gələn bəlanı yel özü də aparar. Daha qaçdı qızlar, keçin içəri. İşimiz çoxdur, keçin. Yel çərşənbəsi. Noruz qabağı çərşənbələrin üçüncüsüdür. Xalq arasında ona külək çərşənbəsi və yaxud da külək uyadan çərşənbə də deyirlər. İnancı görə, bahar öncəsi yel çərşənbəsi havaların təmizlənməsini, dəyişməsini simvoliz edir. İnsanların ürəyində olan dərdi, qəmi, qara fikirləri isə yerə verib təmizləyir. Dəyərli dostlar, əslində bizim yer çərşənbəsi ilə olan buraxılışını izlədik. Bir daha çərşənbəniz mübarək olsun, xeyirli olsun, ruzlu olsun, əminəmanlı olsun və sağlıq olsun. Mələk xanım, hamımız bərabər baxdıq, izlədik diqqətlə. Amma başımız bu çay içməyə qarışdı, heç bayaqki sualımızı cavablandırmadınız. Axşama hansı tədarük görülür, hansı plovumuzu dəmləyəcəksiniz? Mən ümumiyyətlə, yəni bu evdarlığı sevirəm, xörəklərin. Çox gözəl bişirəm, amma ən çox plov dəmləməyi sevirəm. Bizdə də plov, deməli, şamaxı mətbəxi. Şüyüt plov var, sonra səbzili plov var. Düşünürəm, səbzi plov bişirərəm, inşallah. Çox sevirəm səbzi plov. Özdə yaz qabağıdır. Yaz gələndə ümumiyyətlə adam belə... Bolucu tərəvəzlərdə istifadə etmək lazım. Təkcə adamlar deyil, aləm gözəlləşir, aləm dəyişir.
torpağın oyanışı, ailəmin oyanışı deməkdir. Peki ailəm hər zaman gözəl olsun. Onda gəlin belə deyək. Mən buradan dəyərli, çox istedadlı Ramalı salamlamaq istəyirəm bizim dostumuzu. Salamlayır. Və ailəm gözəl nəğməsini bizim yaradıcı heyət adına sizdən xahiş edirik ki, ifa edəsiniz ki, əhval-ruhiyyəmiz daha da gözəl olsun. Buyurun. Mələk xanım Eyyubovadan ailəm gözəl nəğməsi gəlir ki, həyatınız hər zaman gözəl olsun. Amin, amin.
Teşekkür ederik. Alem güzel, hayat güzel, hakikaten de güzel ve biz değerli izleyicilerimiz bugünkü günün məxsusi olarak qeyd edirik. Çünkü İlaxır çərşənbəsinin 3-cü çərşənbəsidir, yer çərşənbəsidir. Təbiətin oyanışını bəli, artıq görürük, belə deyil. Tam doğrudur her şey. Mən bütün deyilənlərin hər birinə qoşuluram və mən bir daha xüsusilə vurğulamaq istəyirəm ki, bugün diqqətlə bizim verişimizi izləsəniz, Novruz bayramının bütün atributlarını sizə təqdim etmiş oluruq. Bizim operatorumuzun gözü ilə xonçamızı görmüş oluruq, figurları görmüş oluruq ki, hansılar ki bizim üçün çox əzizdir, çox doğmadır. Novruz bayramında böyük bir maraqla, səbirsizliklə gözləyirik və Novruz bayramının gəlişini həmçinin torpağın oyanışının nümunəsi olan Nərgiz gülü də hal-hazırda studiyamızdadır. Səməni və həmçinin paxlava, qoğal, şəkər bura bütün bunlarla zəngin olan bir studiyadan sizi salamlayırıq. Amma Mələk xanım, sizə mən təşəkkür bildirəcəm. Çünki mütəmadi olaraq Azərbaycan radiosunu dinləyirəm. Sizin nəğmələr təqdim olunur, sizinlə bağlı verilişlər təqdim olunur, ifalarınız keçdikcə, gün ötdükcə sizin nəğmələrinizdə müasir elementləri görürəm. İstər rock elementləri olsun, istər aranjumanlarda müasir elementlərdən istifadə olsun ki, bu məni çox sevindirir. Çünki bu yanaşma həm muğamımızı qoruyur, həm müasir elementlərin hər birini gənclərin ruhuna çatdırmağa rahat bir yoldur. Mən buna görə sizə təşəkkür bildirmək istəyirəm ki, hər bir nəğməni yeni aranjumanda daha çox sevirik. Var olasınız, nə yaxşı ki varsınız. Və əziz tamaşaçılarımız, izlədiyiniz proqramın adı Gün Başladıdır. Və bu proqrama bizim Ev Mebel Şəhərinin və eləcə də Əhməd Çayın sponsorluğu ilə baxırsınız. Belə dəyərli dostlar, yer çərşənbəmiz davam edir. Daha doğrusu bu əhval-ruhiyyədə söhbətlərimiz davam edir. Və növbəti qonağımız artıq studiyadadır. Bir neçə dəqiqədən sonra artıq ünvanlayacaq bütün suallarımızı. Xoş gəldiniz. Sağ olun. Ağaverdi Xəlilov, folklorşünas və dəyərli dostumuz bizim, ailəmizin üzvü. Xoş gördük sizi. Xoş gördük. Sabahınız xeyir olsun, bayramınız mübarək olsun. Amin, amin. Yer çərşənbəsi ilə bağlı bir çox suallarımız var təbii ki. Adət ənənəyə görə əlbəttə ki, hər çərşənbədə demək olar ki, eyni münasibət olur. Amma məhz 3-cü çərşənbədə bildiyimə görə xanımlar sırf təmizlik işləri ilə məşğul olarmışlar. Əlbəttə, bu demək göstərdiyiniz o fraqmentlər də bir daha göstərir. Bu məsələ belədir ki, ümumiyyətlə demək Novruza qədər bir ay hazırlıq dövrüdür. Yəni, xalqımız bu bahar bayramına belə qədim zamanlardan başlayaraq olduqca çox əhəmiyyət verib, dəyər verib, qiymət verib və ona görə də ona çox ciddi hazırlıq görüb. Və bu hazırlıq, elə bilin ki, çilələri yola salandan sonra çərşənbə-çərşənbə addım-addım yaxınlaşıblar əsas, demək, Novruz bayramına. Və burada da, demək, çərşənbələr, xüsusilə, demək, ilin 4 ilaxır çərşənbəsi xüsusi qeyd olunubdur. Onlar hər biri kiçik Novruz bayramları kimi bayramın demək yığcam formada elə bilin ki keçirilməsi kimi bu cür təşkil edilibdir. Yəni bayramın elementləri əsas bayramda olan ki demək elementlər, orada istifadə olunan komponentlər, burada da demək qismən öz əksini tapır. Yeri gəlmiş ki, madam ki bu elementlərdən danışdınız, məhz yer çərşənbəsində müxtəlif fallar var idi. Hətta bəli, mən özümdə qeyd etmişəm burada. Deməli, cıdır falı var imiş. Daha sonra cökə çox maraqlı bir şirniyyatın hazırlanma qaydası var idi. Bilmirəm, bugünə qədər biz onu qoruyub saxlaya bilmişik, yoxsa yox. Yenə də fərdi. Daha çox mənə gəlir ki, rayonlarda, əyalətdə, nənələrimizdən bizə ötürüləcək müəyyən məlumatlar qalıbsa, ki əminəm ki qalıb, çünki nəsildən nəsilə biz onu ötürürük və eyni zamanda başmaq falı da var imiş. Madam ki, bu arada falların adlarını sadaladımsa, Elnur, yəqin ki, sizin də özünüzə maraqlı olar və yəqin ki, Azərbaycan televiziyasını mütəmadi olaraq izləyirsiniz. Çünki əslində bizim növbəti elə məhz bu fallarla bağlı olan bir buraxılışı olacaq. Gəlin onları izləyək, daha sonra siz öz yanaşmağınızı bildirərsiniz. Buyurun. Niyyətlə
Dertlerinizi tuttuz. Yel baba, ay yel baba. Derdimi gel bil baba. Üstüme sal kölgeni, murada çattır beni. Yel baba, ay yel baba. Gel baba, ay gel baba. Yel əsdi. Ama bu dağlar da tərpənir. Bu il muradımıza çatacağız inşallah. İnşallah, inşallah. Çərşənbə fallarından biri de Yel Çərşənbəsi günü açılan Söğüt falıdır. Qədim inanclara göre Yel Çərşənbəsi günü kızlar Söğüt ağacının altına yığışar, ürəklərində bir niyyət tutardılar. Ve sonra da Yel babanı çağırardılar. Eğer ağacın budağları tərpənərdisə, demek onlar öz arzularına çatardılar. Ağaverdi müəllim, gördüm ki necə diqqətli izləyirsiniz. Bax indi sizə süzdüyümüz o pür rəngi Əhməd çayının detoks çayıdır. Onu dada söhbətimizi davam etdir. Yeri gəlmişkən məhz detoks çayı orqanizmi toksinlərdən və zərərli maddələrdən təmizləyir. Odur ki, rahatlıqla içə bilərsiniz və söhbətimizə başlaya bilərsiniz. Deməli, əslində biz də biz izlədik ki, bizə miras qalan və gəlib çatan bir çox adət-ənənələr var. Xüsusilə xanımlarımızın, gəlinlərimizin, qız gəlinlərimizin həyata keçirdiyi bu adət-ənənələrdən biri də ən əsası faldır, fala inanmaqdır. Biz onu gördük. Daha nələr qalıb Yel Çərşənbəsi? Bizim Yel Çərşənbəsi əslində hətta bizim çox qədim dövrün, ibtidai dövrün inanclarını özündə qoruyub saxlayır. Bu elə bir zamana aiddir ki, hələ insanlar demək, təbiət hadisələrinə tamamilə inanırlar. Yəni, dini inanclar hələ mövcud deyildir. Yəni, o qədər qədim dövrün təsəvvürlərini, mifoloji görüşlərini özündə əks etdirir. Xalqımızın hələ havaya, küləyə inancı böyükdür və onun əsasında bir obraz formalaşdırıbdır. Yəni, bir xilaskar obrazı, Yel Baba, məsələn, o qismən onun funksiyasını Xızır da daşıyır. O elə bütün xətamızı, bəlamızı ondan kömək istəyirlər. O gəlir, demək, xeyir gətirir, şəri aparır. İnanırlar ki, o gələndə təbiəti oyadacaq, dirildəcək təbiəti və eyni zamanda insanlara zərər verən şər qüvvələri də özü götürüb aparacaqdır. Yəni, buna inanıblar. Mənə çox maraqlıdır. Bayaq biz fallardan danışdıq. Adəti üzrə bunu xanımlar eləyərmişlər və qədim zamanlardan sən demə, cıdır falı da var imiş. Bunu xanımlar deyil, bəylər edərmişlər. Açıqlamasını sizdən işləyək. Demək, cıdır əslində bu bayramın tərkib hissələrindən biridir. Mütləq şəkildə qeyd olunubdur. Xüsusilə çərşənbələrdə, Novruz bayramında və hətta bizim digər bayramlarda da cıdır demək yarışları təşkil ediblər, cıdır demək meydançaları olubdur, mövcud olubdur. Çövkən oyunları da olubdur. Eyni zamanda at üstündə bir xeyli demək oyunlar icra edilibdir. Hətta o atları işarələyirdilər. İşarələyirdilər. Atı önə keçərdisə, o artıq qaliblardı və arzu həyata keçirdilər. Əlbəttə ki, bunlar bütün türk xalqları üçün bütövlükdə xarakterik demək oyunlardır və bunlar demək bu bayramlarda icra edilibdir. Bizim də demək xalqımızda bu adət qorunubdur. Mən ona görə çox sevinirəm ki, baxın, bizim dediyimiz o adət ənənələrimiz və hər bir məkanımızın, hər bir yerimizin, tarixi yerlərimizin, torpaqlarımızın özünə məxsus bu cıdır ədənləri var imiş. Onlardan da ən biri cıdır düzüdür. Və biz çox sevinirik ki, artıq 3 ilə yaxındır ki, yenidən biz cıdır düzündə Qarabağ atlarını görmüş olduk. Qarabağ atları orada necə gözəl qaçmaqlarını, süzmələrinin şahidi oluruq. Artıq 3 ildir ki, 3 ildir ki, bayram tonqalları yandırılır həmin o torpaqlarımızda və bu əbədi də olaraq qalacaq. Bu bizim hər birimizi çox sevindirir. Və əlbəttə ki, bütün təbiətimizin gözəlliyindən danışırıqsa, bir də Tanrının bəxş etdiyi xarı bülbül çiçəyindən də danışırıq. Çünki məhz bunun da özünə məxsus gözəlliyi var. Mələk xanım, Şuşamızdan danışdıq, cıdır düzümüzdən, adət-ənənəmizdən, o ki qaldı xarı bülbülümüzə. Gəlin onu sizin nəğmənizdən eşidək, duyaq. Buyurun.
Üçün sanki bax, yazılmışdı bu nəğmə, bu ifa. İfanı dinləyərkən biz təbiətin səsini eşitdik. Bizim milli musiqilərimizin, musiqi alətlərimizin tamamilə doğru da Elnur səsini eşitdik. Əlbəttə ki, müasir elementlər də var idi. Bayaq dəyərli Elnur onu qeyd etmək istəyirdik. Çox gözəl, çox gözəl. Elə, mənə elə gəlir ki, çərşənbələrdə, Novruz bayramı ərəfəsində bu mahnıları dinləsək, sözün əsl mənasında bütövlükdə bu havamız dəyişir. Ağaverdim əlim məst olmuşdu. Elə hamımız. Əli Heydər burada məst olmuşdu. Xarı bülbülün fəlsəfəsi var. Xarı bülbül sadəcə bir çiçəkdən ibarət deyil. Xarı bülbül bir nəğmədən ibarət deyil. Xarı bülbülün içində sevgi var. Xarı bülbülün içində həsrət var. Və bu sevgi və həsrət bizim bayramın fəlsəfəsində də var. Nədən biz Novruzu həsrətlə gözləyirik, baharı gözləyirik həsrətlə? Eyni zamanda sevərək gözləyirik, onu bir sevgi ilə qarşılamağa hazırlar, sevinərək qarşılayırıq. Bax, bu nəğmənin də, bu mahnının da fəlsəfəsində bizim gözəl müğənnimizin ifasında da çox mükəmməl şəkildə ifa olunmuş bu mahnının fəlsəfəsində böyük bir sevgi var, böyük bir eşq var, böyük bir məhəbbət var. Bax, o xalqımız o məhəbbəti min illərlə yaradıb, formalaşdırıb, balaca bir... Bugünümüzdə belə qoruyub saxlayırıq. Kiçik bir bax çiçəyin nümunəsində, simvolunda, eyni zamanda böyük fəlsəfəli bir nəğmənin içində yerləşdirib, bugünümüzə qədər qoruyub saxlayırıq. Hələ bunun nə qədər böyük mənası var, buna dastanlar yazılıb, şeirlər yazılıb, hələ də yazılmağa davam edir. Elə burada dastan yazanlardan biri də Əli Heydər Məmmədovdur. Mən istərdim qısaca olaraq bayram günü olduğundan, çərşənbə axşamı olduğundan, adət ənələrimizdən danışdığımızdan bir də mətbəxtə baxaq görək, nələr baş verir, nələr baş verir. Bu vaxta qədər, bu saniyə qədər
Elidar, nə etdiniz? Mən onlar baxam orada. Əlbəttə, əlbəttə gəlin, ətri bir orada da bizim məst edin. Öyrəndim bayaq. Ən əsas məqamı biz... Reklam arasında mən yaxınlaşdım. Bəzi məqamları soruşdum. Elidar, sən eşidir, buyur. Ola bilsin, bəlkə bu... Qeyd elədiyim kimi, biz bugün boranı plov hazırladıq. Boranı plovu hazırlamaq üçün biz öncədən soğan götürdük. Güngül ayrıca olaraq kərə yağında soğanı qovurduq. Sonra boranını çox olmasın deyənə, çünki boranı düğünün içində də pişəcək. Güngül soğanla bir yerdə qovurduq. Qovurduqdan sonra haradasa bir xoray qaşığı pesok əlavə elədik. Şəkər tozu. Bəli, duz istiot əlavə elədik. Zirinc vırdıq və xurma vırdıq. Və gördüyümüz kimi indi efir vaxtı ola bilər göstərdi. Yəni qozu əzirdim, tam doğramayaq şərti ilə. Göstərimlər, operatorlar hər bir şey göstərdi. Qozu əzdim və hamısı bir yerdə qovruldu. Deməli, boranıdır, xurmadır, zirincdir, qozdur, kərə yağıdır, soğandır. Bunlar hamısı bir yerdə qovruldu. Düyü süzüldükdən sonra əlavə olundu düyü. İndi hal-hazırda deməli, xanım xanım da görür. İndi düyünü təzən qaranı vurduqdan sonra düyünü əlavə edəcək üstə və bu dəmə gedəcək. Hamısı bir yerdə dəvrənəcək. Əli Heydər, artıq adət halını alıb. Hər dəfə ki, siz çərşənbə günü bizim proqramımızı qonağısınız. Əksəriyyətimiz həmin gün məhz sizin hazırladığınız plovu dəmləyirik. Hətta indi Məlik xanım söylədi ki, bilmək olmaz, bəlkə elə axşam bu boranı plovu hazırlayacaq. Mən ona fikir verdim ki, hər dəfə gələrkən şirindən turşun bir vəhdəti burada həyata keçir. Boranı ilə zirinc, bir balaca turş məzəri verəcək. İçində xurması var, o da şirinlik qatacaq. Və doğrudan da çox maraqlı belə təamlar olacaq. Amma ən əsası ləzzətli olacaq. Bir məsələyə aydınlığa gətirmək istəyirəm. Deməli, biz bura ilk növbədə düyünü əlavə elədik. Sonra hazırladığımız boranını, yoxsa boranı alt qatda qalır? Xeyr, düyünü əlavə eləyirik. Düyünü əlavə eləyirik. Bəli, düyüdən sonra hazırladığımız qarışığı əlavə, içli əlavə eləyirik. Və sonradan yenidən üzərinə düyü əlavə edirik. Və onların indi bağladıqdan sonra dəmə gedəcək. Hamısının qoxusu tamı iyi qarışacaq. Yəni o mərhələni soruşmaq istəyirəm. Çünki niyə görə? Biz keçən efirlərimizdə də qeyd elədi, artıq yazdı da, yəni insanlar oca qış yeməklərindən, ət yeməklərindən və məsləhət görərdim ki, həm tez, həm hasan, həm münasib, xeyirli olsun. Keçən çərşənbə axşamında hazırlamışdın, burada söz vermişlər ki, bu axşam hazırlayacaq. Bunlar heç biri baş vermədi, rahat ola bilərsən, ona görə də biz gelişimizi davam etdiririk. Əli Heydər Ustamə biz dostluğu bilir, çox maraqlıdır ki, deməli Elnur balqabağın şirəsini içə bilir, amma yeməkdə onu yiyə bilmir. Çox maraqlı. Amma bugün risk eləyəcəm, çünki bilirəm ki, Əli Heydər mənə bir çox şeyləri sevdirəcək və bu veriş mənə bir çox şeyləri sevdirdi. Təşəkkürlər. Ağa Verdim Əlim Xəlilov, folklorşünasımı, dəyərli ziyalımız. Yel çərşənbəsində deyirlər ki, pəncərələri açmaq lazımdır, evə bir yel vurmaq lazımdır. Yel məsələsi, bax, belədir. Yel məsələsində bir hava var, bir demək, bir külək var. Küləyə yel də deyirlər. Bununla bərabər, demək, üçüncü bir komponent də var, o da ruhdur. Bunun üçü bir yerdədir, bax, bu bizim yer çərşənbəsində. Yəni, bizim hava ilə, külə ilə, ruhla bağlı olan təsəvvürümüz və inancımız üçü birləşibdir, bax, bu bir yerə gəlibdir burada, bu çərşənbədə qeyd olunur. Biz yaradılışı qeyd edirik. Birinci növbədə havanın yaradılışını, yəni, dünyanı yaradan vacib dörd ünsür ki var, bunu xalq fəlsəfəsi və empirizmi də təsdiq edir. Bizim mifologiyamızda da bu öz əksini tapır. Birinci su yaranır, suyun yaranmasını qeyd edirik. Ondan sonra od yaranır, istilik yaranır, onu qeyd edirik. Sonra hava yaranır, havanın yaranmasını qeyd edirik. Daha sonra isə bunların nəticəsi olaraq, torpaq yaranır ki, torpaq bütün təbiət, bitki, aləmi, hamısı torpaqla bağlıdır. Və yaradılış orada tamamlanmış olur. Yəni, bizim bu, demək, 4 il axır çərşənbəmiz və Novruz bayramına qədər olan dövr böyük bir yaradılışı özündə əks etdirir. Yəni, yaradılış bayramını və yaradılışın əsas ünsürlərini biz çərşənbə-çərşənbə, hər çərşənbədə onun birini qeyd edə bayrama doğru gəlirik. Bu yer çərşənbəsində, həlbəttə ki, bizim havayla, küləklə, eyni zamanda yerlə bağlı çoxlu xalq inanclarımız var, təsəvvürlərimiz var. Biz inanmışıq ona, qədimdən inanmışıq, elə düşünmüşük, elə təsəvvür eləmişik ki, orada bir, demək, xeyrxalq bir ruh var. Əlbəttə bir məna var. Xeyrxalq bir ruh var. Yaxşı ki, inanmışıq, qoruyub saxlamışıq və bugün də biz bu ənənəni nəsildən nəsilə ötürürük, dəyərli dostlar. Bu, mart ayı ümumiyyətlə çox, bilirsiniz necə, bəhrəli bir aydır və bir ay boyunca biz bu ab-havanı yaşayırıq. Əslində bizim isə
Növbəti bir buraxılış olacaq. Buyur Elnur. Mən ona keçidi belə vermək istedim ki, Azizim mənim, siz, sizin kimi dəyərli ziyalılarımız hər zaman bizə bu adət ənənələrimizdən, dəyərlərdən daha biz bədii formalarımız ki, daha da uzun ömürlü olsun və daha da rahat bir şəkildə çox, insanlar görsünlər. Çox olduqca vacibdir, əlbəttə. Ona görə də biz istəyərdik ki, əslində bizim məsələ bu mövzu ilə bağlı buraxılışını izləyək. Gəlin baxaq. Sütü gətirdin qızım, nə yaxşı. Gedin ambarda quru meyvələri gətirin. Mən quru meyvə yemirəm. Sən yemirsən, biz yeyirik. Gedin meyvələri gətirin, süfrəyə düzək. Yaxşı, dur gedək. Yel çərşənbəsində evlərdə südlü aş bişirədilər. Süfrəyə də quru meyvələr düzədilər. Bundan əlavə şirniyyatlar hazırlayardılar ki, axır çərşənbədə hər şey hazır olsun. Beləcə, sizinlə bərabər əslində biz milli mənəvi dəyərlərimizin qorunması üçün ən maraqlı, ən gözəl və əvəzsiz layihələrdən biridir. Və əlbəttə ki, biz yavaş-yavaş söhbətimizi yekunlaşdırmağa doğru gedirik deyə Ağaverdi müəllimdən daha çox məlumat almaq istəyirik, eşitmək istəyirik, bilmək istəyirik, unutduqlarımızı xatırlamaq istəyirik. Odur ki, dəyərli ziyalımız, buyurun, eşidək. Demək, çərşənbənin və ümumiyyətlə bayram öncəsi qeyd olunan bu bizim adətlərimiz biri oldu ki, bunlar içində çox zəngin mənəvi dəyər daşıyırlar. Və biz əsas məqsədimiz onun o dəyərləri qorumaqdır. Yəni biz bunları aktivləşdirdikcə, fəallaşdırdıqca, onları köhnəlməyə qoymadıqca, işləklikdən çıxmağına mane olduqca o dəyərlərimizi də yaşamış, yaşatmış və qorumuş oluruq. Məsələ bundan ibarətdir. Ona görə bunun içində xeyrxahlıq var, bunun içində barış var, sülh var, insani dəyərlər var, humanizm, çox zəngin bir humanizm var bunun demək tərkibində. Ona görə təbiətə xeyrxah münasibət var, insana xeyrxah münasibət var və biz əslində bunları icra etməklə biz o dəyərləri qorumuş oluruq, onları yaşatmış oluruq. Məsələ bundan ibarətdir. Mən belə düşünürəm ki, biz demək bu çərşənbələrimiz, ondan sonra Novruz bayramı, bu adətlərimizi mümkün qədər çox icra etməliyik və bunların unudulan hissələri əlbəttə ki, vardır zaman-zaman. Biz onu unutdurmaya qoymalıyıq heç bir zaman. Siz bu fəaliyyət mənə düşünürəm ki, doğrudan da onu unudulmasına qarşısını alacaqdır. Başlıca məqsədi budur ki, bəlkə də hansısa məqamları biz unuduruqsa, bəlkə aktuallığını düşünürük ki, bəli, artıq öz həyatını, öz dövrünü yaşayıbsa, biz onu unutdurmarıq. Bəli, burada məsələn, bax bu primitiv şeylər var burada. Çünki ibtidai dövrün mədəniyyətidir. Müasir insana bunlar biraz komik də görünə bilər. Bu çox təbiidir. Amma içində daşınan dəyər millət üçün, xalq üçün, onun mənəvi dəyərlərini yaşatmaq üçün vacibdir. O baxımdan biz o komik görünən şeyləri də icra etməliyik, qorumalıyıq və gələcək nəsillərimizə onu itkisiz və zədəsiz bir şəkildə çatdırmalıyıq. Əslində biz nə qədər araşdırsaq, daha yeniliklər görə bilərik. Çünki Azərbaycanın bütün bölgələrində, Qarabağ zonasında, Qarabağ ərazisində olan hər bir yeri, məsələn, Qubadlının, Laçının, Ağdamın, Zəngilan, hər birinin özünə məxsus tərzdə bayramı qeyd etmək adətlənməsi var. Xüsusilə onu qeyd eləməliyəm ki, bizim çərşənbə mədəniyyətimiz Qarabağ bölgəsində çox demək yayğın olubdur, çox ciddi şəkildə icra olunubdur. Digər bölgələrdən daha yaxşı qorunubdur Qarabağ bölgəsində. Məsələn, bəzi bölgələr var ki, çərşənbələr olduqca passivləşibdir. Demək olar ki, qeyd olunmayıbdır uzun müddət
ve insanlar hatta onu unutuklar. Ama zəfərdən, qələbədən sonra artık her bir region məxsusi şekilde bu bayramları, adet ənənəmizi koruyup saxlayır ve təmtərahla da qeyd edir. Unudulanlar yeniden bərpa olur. Çox sağ olun. Ne yaxşı ki varsınız, değerli izleyicilerimiz. Geldiniz. Sizin de yel çərşənbəniz mübarək olsun. Sağ olun. Ve tamaşaçılarımızı xatırlatmak istəyirik ki, bilirik ki, her bir çərşənbə akşamında həyətdə tonqallar yanır. Ama bugün havanın bir balaca küləkli olduğunu nəzərə alaraq çox xahiş edirik sizdən ki, tonqallar yandıranda balaca tonqal olsun, yandırmasız daha da güzel olabilir. Çünkü bu küləkli havada bir balaca özümüzü de koruyaq ki, etrafımızı da koruyaq ki, üzümüzə gələn Novruz bayramını daha rahat bir şəkildə, gözəl bir şəkildə qeyd etmiş olaq. Nə yaxşı ki varsa, çox sağ olun. Sağ olun, mən təşəkkür edirəm. Bizim isə qısa fasiləmiz olacaq. Fasilədən sonra əlbəttə ki növbəti qonağımızla sizin qarşınızda olacaq.
ölkəmizdən sevgi nəğməsi heç bir zaman əski olmasın və bu nəğməni dinləyərkən çox maraqlı belə xatirələrə daldım. Dəyərli dostlar, bugün özəl günümüzdür, bilirsiniz ki, yer çərşənbəsini qeyd edirik və biz milli mənəvi dəyərlərimizdən danışırıq, adət-ənənəmizdən danışırıq. Xatırlayırsınız ki, məhz bu özəl günlərdə Azərbaycan televiziyasının müxtəlif konsertləri bizə təqdim edirdi və İrs ansamblı, daha sonra teatrının müşahidəti ilə sizin ifalarınızı dinləyirdik. Doğrudan da o qeyri-adi hissləri yenidən mən yaşadım. İrsimizin qorunması gözəldir. Bəli, 80-ci illərdə hər kəsə məlumdur ki, o vaxt doğrudan biz kütləvi şəkildə biz öz Novruz bayramımızı, öz adətlərimizi, ənənələrimizi xalqa çatdıra bilmirdik. Və məhz 80-ci illərdə İrs Folklor Musiqi Teatrının yaranması buna bir daha təkan oldu, bir daha bəli və bizim xalqımız televiziya ekranlarında təbii ki, bir bizim doğma televiziyamız var idi. Əlbəttə ki, biz bunu qeyd edirik. Amma biraz əvvəl qeyd etdiniz ki, o zaman təbii ki, bugünkü günümüz kimi belə möhtəşəm şəkildə qeyd et olunmasın. Hər bir Azərbaycanlı ailəsində bu mütləq qeyd olunurdu. Və bunu o zaman təbii ki, bizim ulu öndərimizin böyük bir qatqısı olub əlbəttə. Bəli, əlbəttə ki, biz ona borcluyuq ki, bizim bu ənənəmizi, bizim bu bayramlarımızı bizim xalqımıza o Yenidən yaşatdı, yenidən tariximizi öyrətdi. Çünki ideologiyanın qurbanı olaraq biz bunu qeyd etməyə bacarmırdıq. 68-ci ildən etibarən Novruz bayramı qeyd olunmağa başladı və ilk bahar qızımız Safura xanım idi. Onun da ruhu şad olsun. Və illərdən illərə bahar qızları dəyişir, nəsillər dəyişir, amma adət-ənənələrimiz dəyişmir. Biz bunu canımız qanımız olaraq yaşayırıq və biz hal-hazırda gün başlayaraq sizin görüşünüzə gəlirik. Gün başladı deyirik. Bizim evin rahatlığı ilə bizim bu gözəl Əhməd çayını dadaraq qonağımızı da istəyirəm sizə təqdim edim ki, Gülər xanım Məmmədova bizimlə bərabərdir. Hoş gəldiniz Gülər xanım. Və dəyərli ailəmizin üzvü. Xoş gördük. Təşəkkür edirəm. Hamınızı xoş gördük. Belə bir gözəl gündə həmçinin. Yer çərşənbəniz mübarək olsun. Bugün doğrudan da qeyri-adi hissləri, duyğuları yaşayırıq. Çünki artıq təbiət özü gəlişindən bizə xəbər verir. Elə quşların cəhcəhini, daha sonra studiyamıza baxarkən bayaq da Elnur söylədi, səmənin özü, bax bu gözəl nərgiz çiçəkləri və əlbəttə ki, bu əziz, önəmli günlərdə biz hər zaman bayramlaşırıq. Bir-birimizə hədiyələri bağışlayırıq və yaxud da ki, hədiyələr seçirik, hədiyələri təqdim edirik. İstər-istəməz insanda iki qat bayram havası yaranır. Hədiyələşmə gözəl bir prosesdir, ələxsus da əlamətdar günlərdə. Amma insanlar artıq son zamanlar əlamətdar günləri gözləmirlər. İnsan psixologiyası elə qurulub ki, insan sevinmək və sevindirmək istəyir deyə, sevginin də bir dili hədiyə olduğuna görə insanlar bir-birinə hədiyələr təqdim edir. Səbəbsiz belə? Səbəbsiz yerə bəli, hədiyənin adı hədiyədirsə, o mütləq deyil ki, müəyyən bir əlamətdar gündə olsun. Nə yaxşı, o gün mənə də qismət olsun. Əslində qalsa bu məsələdə Elnur çox diqqətlidir, çünki mütəmmadi olaraq bunu edir. Şahidi olmuşam, özüm də şahidi olmuşam. Və hədiyəni almağı da özü belə bir siz sevinç hissi yaradır. Həm hədiyə etdiyin insana, ona uyğun bir hədiyəni seçməlisən, elə deyil? Bilirsiniz, bu fərqli yanaşmada hər kəsənin xarakter və temperamentinə görə olur seçim. Bəli, hədiyə seçən insan qarşı tərəflə sıx münasibəti varsa, baxır da indi rəsmi, qeyri-rəsmi münasibətdir. Hədiyə məcburiyyətdən mi olur, hədiyə həqiqətən içdən mi olur, hədiyə axının arxasınca gedib deyə olunursa və yaxud da müəyyən vacibi nüanslar var. Amma biri də var ki, içdən olunan hədiyədə qarşı tərəflə ünsiyyətdə olursan və onun maraqları ilə, meyilləri ilə maraqlanırsan, ünsiyyət zamanı istər-istəməz o insan nitqindən bildirə bilir ki, mən nəyi xoşlayıram və sən onun xoşuna uyğun olaraq nəyisə seçə bilərsən. Yox, əgər bunu bilmirsənsə, öz zövqünə uyğun olaraq daha lazımlı, daha maraqlı bir hədiyə ala bilərsən və yaxud da hədiyənin məbləğdən asılı olmayaraq hədiyə davranış da ola bilər. Hədiyə söz də ola bilər. Hədiyə elə bir davranış ola bilər ki, bir ömür boyu insana hədiyə ola bilər. Qarşı tərəfin sağlamlığı mənim üçün hədiyə ola bilər. Siz hədiyə almağı xoşlayırsınız, verməyi? Mən hədiyə almağı da sevirəm, hədiyə verməyi də sevirəm. Amma hədiyə verməyi daha çox sevirsiniz. İkisini də sevirəm. Biz də görürük ki, hər zaman siz də bizi diqqətdə saxlayırsınız. Buna görə sizə xüsusi təşəkkür edirəm. Təşəkkür edirəm. Mələk xanım, eyni sualı sizə verəcəm.
Hediye almaq yaxşıdır, yoxsa hediyeni təqdim etmək? Büyüksüz, almaq yaxşıdır, vermək yox. Ona görə hediye almaq istəyən, diqqət istəyən özü də o diqqəti göstərməlidir. Mikrofonu toxunmaq zəhmət olmasa, aha, ki səsimizi daha yaxşı, daha rahat. Bəli, aydın şəkildə işlə bilək. Qonaq getməyi sevirsən, deyir, qonaq getmək istəyən qonaq qarşılamalı da bilməlidir, bacarmalıdır. Və bunlar hamısı düzdür. Heç kim, heç nəyi biz əvəz-əvəz etmirik və ola da bilməz. Amma hər halda hər bir işin qarşılığın çox gözəldir. Yəni ki, amma mart ayında mən elə gəlir ki, hər kəs hədiyə alır. Amma mən bir şey deyim sizə. Olar sözümü tamam. Buyur, əlbəttə buyur. Mələk xanım Azərbaycan muğam sənətində özü bir hədiyədir bizim üçün. Nə yaxşı ki, varsınız. Çox sağ olun. Və bugün də verişimizə gəlişinizlə bütün qonaqlarımız bizə böyük bir hədiyə etmiş olmuşsunuz. Sağ olun. Nəğmələri bir hədiyə oldu. Sizin nəğmələriniz ruhumuzu qidalandırır və hətta bizi qidalandıran bizim dəyərli dostumuz da var ki, hər gün ləziz təamlarla, hər çərşənbələrdə o da bizə bir hədiyə təqdim etmiş olur. Bax, bunun əsas mahiyyəti nədir, Gülər xanım? Hədiyənin, mən bir şey qeyd edeyim ki, var insanlar hədiyə ötürə bilmir. Həqiqətən də onun xislətində hədiyə almaq bacarığı yoxdur, hədiyə verə bilmir. Bir qisim insanlar bunu öyrənir sonradan, özünə aşılır. Bir qisim insanlar bir ömür hədiyə verə bilmir, amma elə davranışlar sərgiləyir ki, o nə qədər böyük bir hədiyə bərabərdir. Biz o insanları da qəbullanmalı, anlamalı və dərk eləməliyik. Ola bilsin ki, bayram günlərində bəzi xanımlarımız hədiyə almasınlar, amma il uzunu müxtəlif hədiyələrlə dəyərləndirilsinlər. Bax, bu da nəzərə alınmalıdır. Mən mart ayını dedikdə, yəni yanlış anlaşılmasın deyə, yəni 8 martı nəzərdə tutmuram. Siz çox doğru qeyd edirsiniz. Mən mart ayını dedim, yəni bax bu bayramlar ələfəsində, çərşənbələr günündə. Çünki hər birimiz evdə bir duş edirik. Çox düzgün qeyd edirsiniz, təbii ki. Mütləq bir sovqat göndəririk də, ondan gözəl hədiyə nə ola bilər ki, evdə sevgi ilə hazırlanmış şəkər burası, paxlavası, qoğalı. Elə deyək, hər kəs öz dünya görüşünə görə dəyərləndirir hədiyələri, Xədicə xanım. Hər kəs öz marağına görə dəyərləndirir ki, ay, mən belə bir şeyi sevmirəm. Hədiyənin gözləntisi daha gözəldir. Hədiyə sürpriz də ola bilir. Bu gözlənti olanda insan özünə olan dəyəri hiss eləyir. Və bilirsiniz, mən sizə hədiyə verərkən, mən empati qururam. Sizin sevincinizi görürəm, hədiyənin mahiyyətindən asılı olmayaraq, siz elə bir sevinc nümayiş etdirirsiniz ki, mən özüm də sevinirəm buna görə ki, insanı sevindirdim. Yeri gəlmişkən, bax, bu hədiyə ilə bağlı biz bu yaxınlarda dəyərli Günel xanımla söhbət açmışdıq. Etik Akademiyasının rəhbəri. Çünki hədiyəni almaq olar, hədiyənin təqdim etmə mədəniyyəti də olmalıdır. Həmin o hədiyəni alma mədəniyyəti də olmalıdır. Bu barədə danışdıq. Amma bugün isə psixoloji aspektdən yanaşırıq. Çünki hər birimiz fərdi yax, elə deyil. Bəli, hədiyə verən bəzən hədiyələr müxtəlif emosional prizmadan verilə bilir, bilirsiniz də. Aqressiyadan dolayı da insan hədiyə verə bilir. Sanki qarşı tərəfin münasibətini əks etdirmək üçün hədiyə təqdim eləyir. Qarşı tərəfiyə dəyərdən salmaq üçün və yaxud dəyərini artırmaq üçün. Ümumiyyətlə, hər olunan hədiyə bu əlindən hazırlanan da ola bilər, bu müəyyən bir maddiyyat sərf olunan da ola bilər, düzdür, bu bir hərəkət də ola bilər. Bu dəyərləndirilməlidir. Nə olur olsun, böyük, kiçik dəyərləndirilməlidir. Hədiyə olmasa da, insanın sənə olan səmimi münasibəti belə böyük bir hədiyədir. Bəli. Biz pozitiv yanaşırıq, amma bir də bilin ki, əziz bizim tamaşaçılarımız, hədiyə verərkən diqqətli olmasın ki, onu kim sizə verir? Ola bilsin ki, manipulyasiya da edərək hədiyə verirlər və sonra artıq problemlər yavaş qarşılığını gözləyərək başlayır. Qarşılığını... Allah bizi onlardan qorusun. Bəli, bu qarşı tərəfin də daha ayıq-sayıq olması, təfəkkürünün çevik, ağlının çevik olmağından asılıdır ki, mənə görə hədiyəni alıramsa, bunun müqabilində məni nə gözləyir? Təmənna ilə verilən hədiyədir, təmənnasız. Bunu həyat gedişatında özümüz sezə bilirik. Lazımdır da, hə, məncə yox, biraz ağıllı oldun kifayət eləyər. Mənə elə gəlir ki, artıq etmək mərasimi var. Bax, bunu da elə Heydər bizə yaşadır. Mən də öz hədiyəmi təqdim edirəm. Aa, nə gözəl. İstəyir sizə məsləhət də kömək edirəm. Mələk xanım, buyurun, gəlin. Siz bilirəm ki, bu mətbəxə. Buyurun, buyurun, yaxınlaşın. Çünki hal-hazırda bax, bu gözəlliyi görməklə bərabər həm də ki, bütün ailələrə arzulayıram. Qoxusu da çox gözəl. Mən bütün ailələrə arzulayıram ki, süfrələriniz, bayram süfrələriniz ruzulu bərəkətli olsun. Bax, bu arzularla sizin çərşənbənizi təbrik edirik. Yer çərşənbəniz mübarək olsun. Xatabaladan uzaq olasınız. Qoy hər zaman ruzunuz bol olsun. Ailəniz sağlam olsun, ətrafınızda sizi sevən insanlar olsun. Heç bir məqam güdmədən bir-birinizə hədiyə edin, sevin, sevgi ötürün bir-birinizə. Çünki həyatı bax bu xilas edəcək. Yenə indi hal-hazırda əziyyət çəkirəm mən burada, biləsiniz. Bu qoxular o qədər gözəldir ki. Ay, çox sağ olun, Mələk xanım. Allah sizə razı olsun. Dəyərli dostlar, yer çərşənbəniz mübarək olsun. Əlbəttə ki, ən gözəl arzularımızı, diləklərimizi sizə ötürürük. Tək ki, sağlıq olsun deyirik. Evinizdə hüzur olun.
Əmin amanlıq olsun, barış olsun, bol ruzu, bərəkət olsun. Bundan gözəl nə istəyirik? Ətrafımızda bizi sevənlər olsun. Necə ki, bax, Gülər xanım burada sevdiyimiz, dəyər verdiyimiz insan bizimlə bərabərdir. Sizi çox istəyirik. Yaxşı ki, yaxşı ki varsınız. Mələk xanım, sizə təşəkkürlər. Əli Heydər Məmmədov bizim çox dəyərli aşbazımız, Azərbaycan kulinariyasının qoruyan insanlardan biri. Buyurun, son sözünüzü də eşidə, biz yavaş-yavaş artıq yekunlaşmalıyıq. Allah bizi belə gözəlliklərdən, ruzu bərəkətdən millətimizə əsk eləməsin. Amin. Mələk xanım, sizin ifa ilə biz artıq yavaş-yavaş yekunlaşmaq istəyirik. Amma, qeyd etmək istərdim ki, proqramımıza bizim ev mebel şəhərinin və eləcə də Əhməd çayın sponsorluğu ilə baxırsınız. Bizim ev mebel şəhəri, Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində, Riyad Ticaret Mərkəzində yerləşən bizim ev mebel şəhəri, Qafqazda ən böyük mebel kompleksidir. Bizim ev mebel şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirən, çeşid çoxluğuna görə bənzərsiz ticaret məkanıdır. Alıcılara xidmət göstərilən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəvli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun mebel dəstlərini bu məkanda əldə edə bilərsiniz. Ünvan, Bakı-Sumqayıt şosesi 7-ci kilometr, Riyad Ticaret Mərkəzi. Telefon Ulduz 51-15.
geçsene gül dalarına bal bal. Dile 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 geçsene gül dalarına bal bal.